Avropa İttifaqının Şərq tərəfdaşlığı təşəbbüsünün 10 illiyinə həsr edən toplantısı zamanı Azərbaycan tərəfi yekun bəyanata imza atmadı. Vətəndaş və İnkişaf Partiyasının sədri Əli Əliyev Kanal 13 açıqlamasında bildirir ki, Azərbaycan tərəfinin bəyanata imza atmamasına əsas səbəb Azərbaycan tərəfinin verdiyi təkliflərlə bağlı idi. Lakin Azərbaycan hakimiyyəti birbaşa cəmiyyətə baş verənləri açıqlamalıdır. İstənilən saziş Azərbaycanın maraqlarına xidmət etməlidir. Əli bəy, Azərbaycanla Avropa İttifaqı arasında imzalanması gözlənilən, lakin imzalanmayan sazişin məqsədləri nədir? Nə üçün saziş imzalanmadı? Bu, əvvəla ictimaiyyətə açıq bildirmək lazımdır ki, bu iki sənədin imzalamasında problem var. Onlardan biri 13 may tarixdə keçirilən Brüssel samiti ilə bağlı yekun sənəddir. Həmin sənədin imzalanması Azərbaycan tərəfinin sənədə verdiyi təkliflə bağlıdır. Bir qisim adam bu hadisəni Azərbaycan tərəfinin üstünlüyü, digər qisim adam Azərbaycan tərəfinin zəifi kimi təqdim eləməyə çalışır. Əvvəl o hadisənin təfərrüatı haqqında deyim ki, bu 10 illik tədbir 6 SSR-nin qərb cinahının dövlətlərinə aid olan tədbir idi. Bu dövlətlər Belarus, bu dövlətlər Ukrayna, Moldova, Gürcüstan, Azərbaycan və Ermənistan dövlətləridir. Belarus həmin samitə prezident səviyyəsində deyil, baş xarici işlər naziri səviyyəsində qatılıb. Azərbaycan, Ukrayna prezidentlər səviyyəsində təmsil olunub, digər dövlətlərdən üçü baş nazir səviyyəsində tədbirə qatılıblar. Tədbirə Azərbaycan tərəfi yekun sənəd kimi hazırlanmış bəyannamə çıxarılıb və bəyannamə Azərbaycan ərazi bütövlüyü ilə bağlı müddəa təklif edib daxil edilməsi üçün. Bizim tərəfimizdən verilən təklif qəbul edilməyib. Eyni təklif, buna bənzər təkliflər Ukrayna və Gürcüstanın maraqlarına ehtiva edən təkliflər həmin dövlətlərin nümayəndələri tərəfindən verilib. Bu dövlətlərin təklifləri isə əvvəlki sənədlərdə əksi tapıldığına görə kənara qoyulub və Azərbaycan tərəfinin təklifi prinsipial mahiyyət daşıdığından verilmiş tərəfimizdən təklif qəbul edilməyib. Ona görə də dövlət təmsilçiləri bu sənədə imza atmayıblar və sənəd yalnız Avropa Birliyinin xarici məsələlər üzrə komissarı xanım Federica Mogherini tərəfindən imzalanıb. Və bu özlüyündə sənədin səviyyəsini aşağı salan, statusunu aşağı indirən bir hadisədir. Digər cəmiyyətimizdə maraq doğuran məsələ Azərbaycan-Avropa Birliyi arasında imzalanmasına hazırlaşılan və ətrafında iş gedən Azərbaycan-Avropa Birliyi əməkdaşlıq sazişidir. Bu saziş barədə dünən sırağa gün səhv etmirəmsə, Avropa Birliyinin genişlənmə üzrə komissarı cənab Han açıqlama verib. Həmin açıqlamadan bəlli olur ki, Azərbaycan tərəfi orada bir sıra məsələlər ətrafında, o cümlədən insan haqları və demokratiya, iqtisadi məsələlər, digər məsələlər ətrafında öz təkliflərini irəli sürür. Hans verdiyi açıqlamada detallara toxunmasa da ancaq Avropa Birliyi tərəfindən insan haqları və demokratiya məsələlərində geri çəkilməyəcəklərini ifadə edib. Bu da o deməkdir ki, diplomatik dildən adi dillə tərcümə etdikdə Avropa Birliyi Azərbaycanla imzalanacaq sazişdə Avropa Birliyinin minimum ən azı tələblərinə uyğun Azərbaycanla münasibətləri tənzimləyəcək sənəddə insan haqları və demokratiya ilə bağlı məsələlərin əksini tapacağı ifadə olunub. Və onun bildirdiyinə görə hələ saziş ətrafında iş bir neçə həftə davam edəcək və o sənədin bu il imzalanmasının qaçılmaz olduğu barədə bir mövqe də ifadə edib. Qayıdırıq sammitin yekun sənədi ilə bağlı vəziyyətə. Sammitin yekun sənədində Azərbaycan tərəfinin təklifi, yəni Dağlıq Qarabağın Azərbaycan ərazisi kimi tanınması həmin sənəddə
hakimiyyətin təqdimatı məsələsinə münasibət bildirmək istəyirəm. Az qala Azərbaycan hakimiyyəti Azərbaycan hakimiyyətinin təbliğatçıları bu addımı qeyri-adi bir qəhrəmanlıq kimi təqdim edirlər. Amma unutmayaq ki, Avropa Birliyi Azərbaycanın ərazi bütövlüyünü bir parlament səviyyəsində qəbul edən az sayılı dünya qurumlarından biridir. Təxminən bir il bundan qabaq belə bir sənəd işıqızı görüb, ancaq maraqlıdır ki, həmin tərəfin təşkilatçılığı ilə keçirilən 13 may tədbirində Azərbaycan tərəfinin bu adi məsələyə, biz üçün adi görsənən məsələyə irəli sürdüyü təklif Avropa Birliyi tərəfindən qəbul edilməyib. Azərbaycan iqtidarı bu məsələ ətrafında hay-küy qopartmaqdansa, Lissabon sammitinə bənzər bir hay-küy yaratmaq əvəzinə o suala cavab axtarmalıdır ki, necə olur ki, parlament Azərbaycan ərazi bütövlüyünü qəbul etdiyi halda həmin dövlətin o beynəlxalq nüfuza malik olan siyasi subyektin Azərbaycan ərazi bütövlüyünü bir ildən sonra fakt olaraq sənədə daxil edilməsinə etiraz edib. Bu, Azərbaycan diplomatiyasının regresidir, geriləməsidir. Bunu Azərbaycan iqtidarı izahatını verməlidir Azərbaycan cəmiyyətinə. Çünki onların yürütdüyü siyasət yanlışdır, bunu müxalifət dəfə-dəfə ifadə edib. Ümid edək ki, Azərbaycan iqtidarı, Azərbaycan ərazi bütövlüyü məsələsindən heç bir məsələyə görə güzəştə getməyəcək və hesab edirəm ki, baş vermiş Brüsseldəki son sammiti qələbə kimi deyil, əslində diplomatik fiyasko kimi, ancaq Azərbaycan hakimiyyətinin nümayəndələrinin ardıcıl Qarabağ ətrafındakı ərazi bütövlüyümüzlə bağlı, suverenlik məsələmizlə bağlı mövqeyi kimi qiymətləndirmək olar. Ondan artığını ifadə etmək, aşırılığa yol vermək, ifrata varmaqdan başqa bir şey deyil.